Claremont Lincoln Universiteti ilk çoxdilli akademik müəssisə olması ilə qürur duyur. İlahiyyat üzrə təhsil üçün bu yeni modeldir. Yeni universitet dinlərarası tədqiqat və müsəlman rəhbərliyinə aid magistr dərəcəsi təklif edir. Bundan başqa, universitet özünün 3 təsis müəssisəsi üçün mərkəz funksiyası daşıyır. Bu müəssisələr Claremont Teoloji Məktəb, Kaliforniyada Yəhudi Akademiyası və Kaliforniyanın cənubunda İslam mərkəzidir. Bu müəssisələrdən birində təhsil alan tələbələr, o biri iki universitetdə də dərslər götürə bilərlər. İslam məktəbi ilkin mərhələdədir. Məktəb gələn il imam tədris proqramını da təsis edəcək. David Lincoln, Clarmonton Lincoln Universitetində idarə heyətinin sədridir. O və onun həyat yoldaşı yeni universitetin yaradılmasına 50 milyon dollar verib. Din insanları dünyada sülhə təşviq edəcək, müharibəyə yox. Bir çox yerdə hal-hazırda dini qarşıdurma yaşanır və düşünürəm ki, dinlər özləri bu problemin həllinə kömək edə bilərlər və problem aradan qalxar. Müəllim Jerry Cappell, Claremont İlahiyyat Məktəbinin prezidentidir. O deyir ki, bu yeni yanaşma nəinki Amerikanı daha təhlükəsiz yer edəcək, bu eyni zamanda Amerikada demokratiyanı möhkəmləndirəcək. Əgər biz bizə bənzər olmayan qonşularımızı sevə bilməsək, əgər biz onları olduqları kimi qəbul edə bilməsək, onda bizim ölkədə insanlar necə bərabər yaşayacaqlar? Bugün biraz əvvəl müəssisədə yenilik olub. Belə ki, Cain Təqqat Beynəlxalq Məktəbi bu yaxınlarda qısa müddətli mübadilə proqramı və seminarlar həyata keçirəcək. Cain Hindistanda azlıqların dinidir. Müəllim Campbell'in sözlərinə görə, Clarmonton Lincoln Universiteti hal-hazırda Bahai etiqadının nümayəndələri ilə də danışıqlar aparır və daha da fərqli və çox dinləri müəssisəyə cəlb edəcəklərinə ümid edir. O deyir ki, məqsəd dünya insanlarını bir araya gətirmək və dinin şəfa, mərhəmət və sülh mənbəyi olduğunu təbliğ etməkdir. Vaşinqtondan Bəxtiyar Zamanov, Amerikanın səsi.